Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 12-də Ceyhun Cəlilovun Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Elxan İbrahimovu, Bakı şəhəri Nəsimi rayon İcra Hakimiyyətinin başçısı Natiq Ağayevi, Balakən rayon İcra Hakimiyyətinin başçısı Orxan Mürsəlovu, Göyçay rayon İcra Hakimiyyətinin başçısı Elvin Paşayevi, Qax rayon İcra Hakimiyyətinin başçısı Vüqar Novruzovu, Göygöl rayon İcra Hakimiyyətinin başçısı Elşən Həsənlini Kürdəmir rayon İcra Hakimiyyətinin başçısı vəzifələrinə təyin olunmaları ilə əlaqədar qəbul edib. Görüşdə çıxış edən Prezident İlham Əliyev dedi: Azərbaycan ictimaiyyəti yaxşı bilir ki, əyri yola gedən hər bir dövlət məmuru nəticədə məhkəmə, qanun qarşısında cavab verməli olur. Belə hallar əfsuslar olsun ki, bugün də var. Ancaq o da cəmiyyət üçün tam ayrıdır ki, heç bir qanunsuz hərəkət nəticəsiz qalmayacaq. Ona görə sizdən tələbim eyni zamanda xoşagəlməz hallara qarşı ciddi mübarizə aparmaq, kadr siyasətində etibarlı, peşəkar və mənəvi cəhətdən təmiz kadrları seçmək, rəhbərlik edəcəyiniz bölgələrdə öz işinizlə mənim seçimimin düzgün olduğunu sübut etməkdir. Əks təqdirdə əlbəttə ki, lazımi ölçülər görüləcəkdir. Daha ətraflı məlumatı aspolitika.info saytından əldə edə bilərsiniz.